Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Sultəbənin gözəl yerində Marojna zavodu deyilən əraziyə, yaxın ərazidə, qapının ağzına qədər asfalt olan ərazidə tam təmirli 4 otaqlı bir şəxsi inşa olunmuş bir həyətimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim edəcəm. Nəzərdə çatdırıram, hörmətli izləyicilər, bu ev şəxsi inşa olunub. Təmiri normal, qəşəng, gözəl vəziyyətdə təmir olunmuş evdir. Bura giriş darvazasıdır. Demək ki, həyətin üstünün səliqəri bağlayıb, gördüyünüz kimi afşifə ilə bağlayıblar. Evin yan tərəfləri açıqdır, havalanmaya uyğundur. Ev kurqabı qoşadaşdan inşa olunub. Hörmətli izləyicilər, nəzərdə bir dənə burada bir şey çatdırıram. Demək, bura mətbəxtdir, bura evin içidir. Mətbəxi ayrıcadır buranın, amma buranı yenə də birləşdirmək olar. Buradan belə buranı bağlayıb birbaşa evin içində salmaq olar, dəhliz formasında. Sadəcə ev sahibi belə eləyib mətbəxi ayırıblar. İndi keçən birinci mətbəxi ilə tanış olalım. Gördüyünüz kimi hansı qaydasında burada da oturmaq üçün, yayda oturmaq üçün əlverişli bir ev sahibi bir şərait düzəldib. Gördüyünüz kimi burada həyətin sahəsinin rahat maşın girən həyətdir. Amma Sultəpənin gözəl yeridir, nəmişlik olunan ərazidir, yaxşı yerdir, yola da yaxın ərazidə yerləşir. Demək, buradan daxil oluruq mətbəx hissəsinə. Gördüyünüz kimi mətbəx hissəsi də abşifqə ilə yığılıb, səliqəli, səhmanlı, hər şey qaydasında mətbəx mebelləri bütün evlərdə olduğu kimi evin üstündə qalır, kombi sistemlər də evin üstündə qalır. Demək, burada da bir evin yan tərəfinə keçmək istəyirəm. Burada bir qapı var. Bax, evin yan tərəfləridir. Gördüyünüz kimi, yəni havalanmağa uyğundur, zaborun içindədir. Bunu da nəzərdə çatdırım ki, yəni ətraflı çəkirəm ev haqqında bütün məlumatlarınız olsun. Burayla, mətbəxlə tanış olduq. İndi keçəyin evin içi ilə tanış olaq, hörmətli izləyicilər. Yenə qeyd edirəm, yəni bura mətbəxi evin içində salmaq mümkündür. Yəni elə bir ciddi problem yoxdur, sadəcə ev sahibi özü belə şərait yaradıb. Buradan daxil oluruq evin içində, dəhliz səsində. Dəhlizi enli, 1.50-1.60 olar. Gördünüz ki, bura evin dəhlizidir. Evin təmiri qaydasında normal vəziyyətdədir. Girən kimi burada, sağ tərəfdə bura zaldır, qonaq otağıdır. Yəni, buranın da təmiri qaydasında. Hal-hazırda evin içində yaşayış var, yaşayan var. Bunu da nəzərdə çatdırın. Burada sol tərəfdə bir uşaq otağıdır, hörmətli izləyicilər. Gördünüz kimi burada təmiri qaydasında. Xudmanın uşaq otağı ölçüsü də haradasa 9-10 kvadrat. Uşaq üçün normal bir ölçüdür, hörmətli izləyicilər. Burada ev sahibi burada qladovka düzəldib. Demək, burada sağ tərəfdə böyük bir 16 kvadratlıq bir yataq otağıdır, hörmətli izləyicilər. Buranın da təmiri normal qaydasında, hal-hazırda, yəni yenə qeyd edirəm, yaşayış var deyə. Yəni elə bərbat halda deyil, təmiri yaxşıdır, hörmətli izləyicilər. Burada yenə də sonda bir yenə də bir, burada bir 15-16 kvadratlıq bir yataq otağıdır. Gördüyünüz kimi buranın da təmiri qaydasında, normal vəziyyətdə təmiri otaqlardır. Sonda buranın, hörmətli izləyicilər, dəhlizdə sonda da burada sanuzeldir, yəni hamamla santar qovşağı ikisi bir yerdədir. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, yenə qeyd edirəm. Yəni ev şəxsi inşa olunmuş, demək, Marojna zavodu deyirlər, ona yaxın ərazidə yerləşir, qapının ağzına qədər asfalt olan ərazidə yerləşir. Demək ki, YouTube-da seçsə al əmlak kanalına daxil olursunuz, kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olandan sonra orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, zəif olan zaman evlərin kodları demək yaddan çıxmasın, hörmətli izləyicilər. Abunə olmağı unutmayın. Abunə olan zaman zınqrov adlı bildirim işarəsini cəmi bir dəfə aktiv edin ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Hörmətli izləyicilər, bu evin start qiyməti 70.000 manatdır. Real alıcı olsa yüngülvari indirim olmağına olacaq. 75-ə də qoymadıq, yeri yaxşı yerdir deyə 70-ə qoymuşuq ki, yenə də alıcı için maraq olsun, hörmətli izləyicilər. 4 otaqlı evdir. Kimlərsə də evləni satmaq istəyirsə, başdakı nömrə ilə əlaqə saxlasın, evləni satmağına köməklik göstərə bilərik. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrini versin. Amin.